Bu gün oğlumun anım günüdür. 5-ci il dönümüdür. Şamil musiqini də çox sevirdi. Qarmon məktəbini qurtardı. Onun çox sevdiyi bir həyat rəqsi var idi. Həmişə məni də oynadardı. Biz ana-bala ondan oynayardıq. Mən indi istəyərdim ki, o həyat rəqsin Habil qardaşım ifa etsin. Elə bildim, dağlar gəldi üstümə. Alışıram, ellər gəlsin tüstümə. Ağlayıram, kiri demə, sus demə. Şəhidin qarmonun çalanda Habil. Şəhid anaları mərdlik qalası. Uca məqamdadır onun balası. Yadigar mahnıdan təskin olası. Şəhidin qarmonun çalanda Habil. Şəhid bacıları, şəhid qardaşı, şəhid anaları, həyat yoldaşı. Olurlar hər kəsin yaxın sirdaşı. Şəhidin qarmonun çalanda Habil. Nə qədər arzular yarımçıq qaldı. Aşmadı, gönçəykən saraldı, soldu. Mənim tək hamının gözləri doldu. Şəhidin qarmonun çalanda Habil. Sənsiz ad gününü keçirir anam. Habil qarmon çalır, sağalsın yaram. Həsrət nəğməsidir göyə ucalan. Şəhidin qarmonun çalanda Habil. Şəhidin qarmonun çalanda Habil.